Kanalımıza dəstək olmaq və videonu daha çox insanın görməsi üçün videonu bəyənin və kanalımıza abunə olun. Rusiya Prezidenti Vladimir Putin'in ilk dəfə Valdai klubunda gündəmə gətirdiyi Washington variantı həm Azərbaycanda, həm də Ermənistanda geniş müzakirələrə səbəb olub. Erməni siyasətçilər Putin'in çıxışını İrəvana mesaj kimi qiymətləndirərək Ermənistanın Kremlin təklif etdiyi sülh planını seçməli olduğunu bildiriblər. Bəzi politologların fikrincə İrəvan Abşın sülh variantını dəstəkləsə, bu ölkəyə böyük fəlakətlər gətirəcək. Azərbaycana gəlincə, ölkəmizin hansı variantı seçəcəyi sual doğurur, Washington variantı yoxsa Rusiya? Son xəbər, az xəbər verir ki, mövzu ilə bağlı Modern Az'da danışan Milli Məclisin deputatı Elman Məmmədov artıq Rusiyanın iç üzünün açıldığını bildirib. Deputat fikirlərini belə əsaslandırıb, Putinin dediyindən belə çıxır ki, onlar Qarabağda öz ağalıqlarını təmin etmək üçün Ermənistanla gizli danışıqlar aparıb. Ola bilsin ki, hətta Avropa ilə də gizli danışıqlar aparılıb. Hələ Atəddin Minsk qrupu fəaliyyət göstərdiyi dövrdə bizim icmanın onlarla görüşü olmuşdu. Görüş vaxtı dedim ki, siz bu məsələni həll edə bilmərsiniz. Hətta onların bir-birinə zidd beynəlxalq siyasət yürütdüklərini üzlərinə vurdum. Görüşdə iştirak edən nümayəndə gülə-gülə mənim dediklərimi təsdiqləyərək Qarabağ məsələsinin istisna olduğunu dedi. Belə çıxır ki, Qarabağdakı separatçıları müdafiə etmək, onların qanunsuz fəaliyyətini təmin etmək həm Fransa və ABŞ-ın, həm də Rusiyanın ortaq nöqtəsidir. Deputat hesab edir ki, indiki durumda Washington variantı Moskvanın planı ilə müqayisədə daha sərfəlidir. Moskva planına görə Qarabağ Rusiya sülh məramlı kontingentinin nəzarəti altında qalır. Ancaq bu cür olmayacaq. Burada Putin necə düşünür, Qərb necə düşünür, bunun Azərbaycan üçün əhəmiyyəti yoxdur. Məsələ ondan ibarətdir ki, Qarabağ Azərbaycan ərazisidir. Onların hamısı, erməni, fransız, amerikalı və rus başa düşməlidir ki, Azərbaycan belə vəziyyətlə barışmayacaq. Azərbaycan Qarabağda köç salmış separatçıları da, cinayətkarları da ərazisindən təmizləyəcək. Azərbaycan burada Washington yaxud Moskva planı olsun, bununla barışmayacaq. Ancaq müqayisə etdikdə Washington variantı bizim üçün sərfəlidir. Çünki bu variantda Qarabağın Azərbaycanın ərazisi kimi tanınmasından, Azərbaycanın tam suverenliyindən söhbət gedir. Parlamentari vurğulayıb ki, artıq əvvəlki Azərbaycan yoxdur, indi həm Rusiyanın, həm də Qərbin qarşısında qalib ölkə dayanır. Putinin Rusiyası bizim suverenliyimizi istəmir. Ermənistana deyir ki, bizim dediyimizlə razılaşmalısınız, çünki sizə bu sərfəlidir. Ancaq Rusiya və Ermənistan hələ birinci Qarabağ müharibəsi zamanı məğlub olmağımıza baxmayaraq bizi nəyəsə məcbur edə bilmədi. İndi isə biz qalib ölkəyik. Yanımızda qardaş Türkiyə var, belə olan halda heç kim bizi oyuna gətirə bilməz. Xatırladaq ki, Rusiya Prezidenti Vladimir Putin oktyabrın 27-də Valdai klubunun iclasında çıxışı zamanı Ermənistan və Azərbaycan arasında sülh müqaviləsinin imzalanmasından söz açıb və Washington variantını gündəmə gətirib. Onun sözlərinə görə, Washington variantı Bakının Qarabağ üzərində suverenliyini nəzərdə tutur. Rusiya lideri Ermənistan xalqına və hakimiyyətinə müraciət edərək onları iki variantdan birini, ya Washington variantı ya da Rusiya variantını seçməyə çağırıb. Biz sülh yolu ilə nizamlanmanın, o cümlədən sərhədin delimitasiyası və sərhəd məsələsinin tam həllinin tərəfdarıyıq. İstənilən halda hansı variant seçilsə, bu sülhə gətirib çıxararsa, biz yalnız bunun tərəfdarı olacağıq. Amma biz heç nəyi məcbur etmək fikrində deyilik. Biz Ermənistana heç nə diktə edə bilmərik və etməyəcəyik. Əgər Ermənistan xalqı və rəhbərliyi hesab edirsə ki, sülh müqaviləsinin hansısa variantını seçmək lazımdır, başa düşdüyüm qədər bu Washington planıdır. Bu, Azərbaycanın Qarabağ üzərində suverenliyinin tanınmasına ehtiva edir. O zaman buyursunlar, Rusiya lideri çıxışında Ermənistana gizli mesajlar verib.